İlkin toponim kimi Türkiyədə yaranır. 1853-cü ildə Osmanlı Sultanı 1. Əbdülməcid Bosforun Avropa sahilində inşa edilmiş yeni sarayına köçür. Həmin saray torpaqlanmış körfəzin üzərində ucaldılmış. Onun adı da Dolma Bağçası Bu gün biz Şəkimizin ən qədim məhəllələrindən birindəyik. Dolma Bağçalar məhəlləsi. Toponimlər, yer-yurd adları bizim tariximizdir. Dolma Bağçalar sözü də bizim üçün əziz, doğma bir sözdür. Mən hələ uşaq vaxtı evdə böyüklərin söhbətindən tez-tez belə bir kəlmə eşidirdim. Dolma bağçalar, dolma bağçaların filan kəssə. Biraz yaşa dolduqdan sonra belə öyrəndim ki, Şəkidə dolma bağçalar adında bir nəsil yaşayır. Hal-hazırda da olan nümayəndələri, nəticələri, nəvələri yaşayırlar. Bir qismi rəhmətə gedir. Bu məhəllə bildiyimə görə dolma bağçalar nəslinin yaşadığı məhəllədir. Şəkidəki dolma bağçalar məhəlləsi vaxtilə Türkiyədə Dolma Bağça Sarayının yanında yaşamış Yusif kişinin köhnə yaşayış yerində bağlı belə adlandırılır. Onun oğlu Nəsir 1880-cı ildə Türkiyədə anadan olmuş. Atası ilə bircə Şəkiyə qayıtmış, yerləşdikləri məhəlləyə onların şərəfinə Dolma Bağçalar adı verilir. Qədim məhəllə adları var. Bunlardan biri də Dolma Bağçalardır. Onlar da çox böyük nəsildir. Bu Dolma Bağçalar nəsli, məhəlləsi nə qədər yaxındır, uzaqdır bilmirəm. Lakin onu bilirəm ki, Türkiyədə də Sultan Həmid Dolma Bağçalar məhəlləsi yaratmışdır. Orada Dolma Bağça Saray deyirlər. Bundan başqa Krımda da var Bağça Saray. Yəni onun yaxınlığını, uzaqlığını yenə deyə bilmərəm. Şəkinin, bir də onu demək istəyirəm ki, Şəkinin gözəllikləri qədimliyini, yeniləşən Şəkini də göstərir. Qədimliyini də özündə baxmayaraq ki, Şəki günlərinə gözəlləşir, cavanlaşır, o qədimliyini saxlayır. Bizdə evdə Çar hökuməti dövründə çap olunmuş bir dünya atlası var, kitab. Orada şəhərlərin planları var. Orada mən baxanda, İstanbulun planına baxanda gördüm ki, orada Dolma Bağçalar məhəlləsi də var. İndi bəziləri deyirlər ki, İstanbuldakı məhəlləni buradakı Dolma Bağçalar nəslinin nümayəndələri salıb. Bəziləri deyirlər ki, orada yaşayıblar və oranın şərəfinə bu məhəlləni adlandırıblar. İndi bunun yaxşısını yəqin ki, böyüklər, məndən böyüklər bilər. Gəncəli məhəlləsi 8-ci rayon Mirzə Fətəli Axundov küçəsidir. Müxtəlif dövrlərdə yaranmış toponimlər mövcuddur. İslammışlar, Şamçılar, yetim əsgərlər, sərraclar. Gəncəli məhəlləsi 8-ci rayon Mirzə Fətəli Axundov küçəsidir. Müxtəlif dövrlərdə yaranmış toponimlər mövcuddur. İslammışlar, Şamçılar, yetim əsgərlər, sərraclar, axundlar və s. Gəncəli məhəlləsi Şəki şəhərinin ən qədim məhəllələrindən biridir. Məhəllə başlayır Ciləhlidən Məncəri məhəlləsi var ki, ora kimidir. Elə o da daxil olmaq şərti ilə. Bu tərəfdən də Bazarbaşı. Elə Bazarbaşı da Gəncəli məhəlləsinə daxildir. Əhatəsi bu boydadır Gəncəli məhəlləsi.
Gəncə qədim türk dilli Gəncəş tayfasının adını əks etdirir. Gəncəş tayfası haqqında ilk məlumatı Mahmud Kaşqari vermişdir. Bu tayfanın adı Qırğızlarda Kenji, Türkmənlərdə Gəncik, Qazaqlarda Gəncə şəklində əks olunur. Bu xalqların dilində Gəncə sözü yeni, yeni gələn deməkdir. Orta Asiyada Gəncə şəhəri, Gəncəli çayı, Gəncə çayı. Şimali Qafqazda Gəncə aul, Gürcüstanda Gəncəti, Kabardi-Balkarda Gəncə çayı, Gəncə yaşayış məntəqəsi. Tacikistanda Gəncə, Qazaqistanda Kenji arıq, Gəncə Kançay, Türkmənistanda Gəncə Qaradağ yaşayış məskənləri mövcuddur. Hal-hazırda biz Gəncəli məhəlləsindəyik, balaca bir dalanda, balaca bir döncədə. Gəncəli məhəlləsi İçəri şəhəri xatırladır. Bu darısqal döncələr, bu darısqal doqqazlar hər biri tariximizin sirli, sehirli dönəmlərindən bizə xəbərlər çatdırır. Bax, gördüyünüz bu balaca döncədə, bu balaca küçədə Respublika səviyyəli, təkcə Şəkimizdə yox, dünyada tanınan görkəmli şəxsiyyətlər yetişib. Şəfiqə xanım, ilk opera sənətkarımız, bəstəkar Şəfiqə xanım, bax, bu küçədə doğulub, bu küçədə boya başa çatıb. Alimimiz, görkəmli jurnalist Şir Məmməd Hüseynov və başqaları. Eşitdiyimə görə Gəncədən gələn Gəncə zəlzələsi zamanı kənara dağılan camadın bir hissəsinin Şəkiyə gəlib burada məskən salmasıdır. Bildiyimizə görə də Şəki əsas şəhərin əsas hissəsi bura deyil. Bura əslində Nuxa kəndidir. Nuxa kəndi ərazisində gəlib orada yaşayıblar. Və o məhəllənin də adını Gəncədən köçüb gələnlər olduğuna görə də Gəncəlilər məhəlləsi deyiblər. Yuxarı baş əhatə dairəsinə görə Şəkinin ən iri, qədim baş məhəlləsidir. Dəniz səviyyəsindən 700-750 metr hündürlükdə yerləşən, mikroiqlimi xoş və təmiz olan bu məhəllənin adında və görünüşündə böyük əzəmət var. Şəkidə məhlə var, nə qədər desəm. Dünyaya göz açdım yuxarı başda. Bir göz evimizdə nə desəm vardır. Taxça aşağıda, buxarı başda. Çıxdı ahıllığım mənim oyuqdan. Amma uşaqlığım yuxarı başda. İndi mən həsrətəm ata yurduma. Odu ürəkdədir, buxarı başda. Bəli, hörmətli tamaşaçılar, bu gün biz Şəkimizin ən qədim məhəllələrindən biri olan yuxarı baş məhəlləsindəyik. Yuxarı baş və aşağı baş məhəllə adları Azərbaycanın qədim şəhərlərinin çoxunda mövcuddur. İstər xanlıq dövründə, istərsə Çar Rusiyasının əsarəti və qısa ömürlü milli müsavat, Bolşevik Sovet hökumətləri dövründə də yuxarı başın inzibati ərazi üsulunun adlı sanlı mülk və soyların bir sıra tarixi abidələrin yerləşdiyi ərazi olmuşdur. Relyef ilə yanaşı bu xüsusiyyətlər əsrlər dönəmində məhəllənin adını təsdiq etmişdir. Məhəllə əhalisi sırf yerlilərdən ibarət. Sonradan gələnlər isə şəhərin müxtəlif tərəflərindən və kəndlərdən olanlardır. Bu böyük məhəllənin əhalisi özünə məxsus xüsusiyyətlərə malikdir. Yuxarı baş olmağına baxmayaraq, Şəkidən yuxarı başda qədim olmağına, bura ziyalılar, müəllimlər, həkimlər, ziyalı adamlar yetişdirirdi. Onların da hamısı gələndə bu axarı başı buradan köçüb deyənlər gələndə yuxarı başı yad edib elə gəlirlər. Yuxarı başa dəyməmiş getmirlər. Bəzi adamlar gəlir burada özləri üçün istirahat eləməyə yer tutur, ev kirayə edir. Yuxarı başın keçmişdən qalma adı
yuxarı başını qalır. Ənənə də özündə olduğu kimi zamanı da ənənə qaydadır. Bura Xabaş adlansa da keçmişdə şəhərin mərkəzi bura olur. Dəmirçi bula deyirik, rəngi dəmirçi bula. Orada bizim pazarımız olsun. Sonra gedib aşağıya çıxdı. Ondan sonra yuxarıda bağlar var. Hərəsinin özünün yiyəsi var idi. Onlar da yiyəsizdir bu saat öyrətdi yiyələri. O Əlbala kişinin bağı var. Bayram kişinin bağı var. Məlumat üçün onu qeydiləmək istəyirəm ki, bilirsiniz ki, Azərbaycanın ən qədim sənətkarlıq ticarət mərkəzlərindən biri olan və tarix memarlıq abidələri ilə zəngin olan Şək şəhərində digər rayonlardan fərqli olaraq məhəllə adları olmuş tarix əvvəlindən, yəni toponimlər olmuş və həmin toponimlər bugünkü günə kimi gəlib çıxmışdır. Bilirsiniz ki, Şək şəhərinin bütün ərazisində, eləcə də Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruma ərazisində məhəllələr var ki, həmin məhəllələri özlərinin hərfi mənada təhlil olunacaq dərəcədə bir məna kəsb edir. Yəni, məhəllələrdən Yuxarı Baş, Kirəhli məhəlləsi, Dabbaqlar məhəlləsi, Misgərlər məhəlləsi, Şərbatlar məhəlləsi, Zərgərlər məhəlləsi, Gəncəli məhəlləsi, 9 para və s. Sarı torpaq və s. Hacının ki, bu məhəllələr Yuxarıbaş Dövlət Tarix Memarlıq Qoruğu ərazisində yerləşir ki, hər birinin hərfi mənası, hərfi təhlili var.